Müəllimlər, mən Arzu Əskərova. Bu günləri sizə model sınağınu izah edəcəyəm. Qeyd etdim ki, bu sınağı bir dünənləri bütün qruplara paylaşmışıq, artıq bu günləri izahını verəcəyəm. Qeyd etdiyim kimi, hər zaman mənim sınaqlarım model sınaqlar əsasında hazırlanmışdır. Məsələn, keçən imtihana hansı tipdə suallar düşübsə, Mən orada sualın formatını dəyişirəm, bir az sualda dəyişiklik eləyib və yenidən bir modeləсына hazırlayıram və bu il hansı tipdə suallar düşə biləcək, o tipdə çalışıram ki, suallar hazırlayım. Artinin suallarına baxırıq və təhlil eləyib, belə deyək, bir sözlə sizin üçün möhtəşəm bir sınaqlar hazırlayırıq üç tırnaqlarımızın və videolarımızın da davamlı olması istəyirsinizsə kanalımıza abunə olmağı və şərh yazmağı unutmayın və qeyd edim ki, ə, deməli 15 iyundan 15 iyun tarixindən sertifikasiya imtahanından kəsilən müəllimlər üçün 3 dərs, 3 fən ə bir arada dərslərimiz olacaq. Yəni kurikulum həm riyazət, həm də Azərbaycan dili. Qoşulmaq istəyən müəllimlər 055 274 6195 nömrəsinə yazarlar və həmin müəllimləri biz qrupa daxil edərik. İnşallah ki, biz çalışacağıq ki, bütün gün yay ərzində, bütün gün işləyək və imtahana qədər həmin müəllimlər tam hazır getsinlər. Yəni bir sözdən ikinci dəfə artıq kəsilməsinlər ə hissian müəllimlərimiz qoşula bilərlər. Hətta 15 iyundan miqtilər üçün, yəni miqa hazırlaşan müəllimlər üçün də bir sürət qrupumuz yaranır və orada da belədəkdə miq imtahanını əhatə edəcək bütün sınaqlar şirəniləcək. Qoşulmaq istəyən müəllimlər əlbəttə ki, əlaqə saxlaya bilərlər. İndi isə gəlin keçəyin sualımıza. Deməli deyir ki, yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 94800-ün ən böyük ədədlə ən kiçidədin fərqi nəcisədir? Yəqin ki, ə, qızıl qayda yadınıza düşür. Qızıl qayda belə idi ki, fərqi desə, ə, hansı mərtəbə ə, vahidinin adını eşidirsizsə, Həmin o mərtəbə vahidindən 1 çıxırsınız. Məsələn, yüzlüklərə qədər dedik, düzdür? Deməli 100-dən 1 çıxırıq 99. Buna deyirlər qızıl qayda, əzbərcilik. Əgər cəmi desə idi, 94800-ü vurardınız 2-yə və 1 çıxardınız. Bu qızıl qaydadır, həm də əzbərcilikdir. Bəs yaxşı, əzbərciliyi sevməyən müəllimimiz nə edəcək? Əlbəttə ki, praktik yolla gedəcək. Məsələn, deyir ki, yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 94800-dan ən böyük ədəd. Əlbəttə ki, gəlin baxaq görək hansıdır. 94849 olsun. Çünki yüzlüklərə qədər yuvarlaqlaşdıranda ən böyüyü 94849 olur. Bəs ən kiçiyi hansıdır? 94750. Və deyəcəksiniz ki, Arz müəllimə, bunu hardan bilirsiniz? Heçincə praktik yolla, yəni düşünürəm, tapıram. Deyim ki, əzbərləmişəm, xeyr. 9 14-dən 5 çıxanda 9 baxın burada 0 0 0. Deməli 99. Fikir verdinizmi? Mən ilk versiyada da elə 100-dən 1 çıxdım, cavabı 99 aldım. Yəni bir sözdən qızıl qaydanı əzbərləyə bilməyən müəllim heç olmasa praktik yolla bunu bacarsın. Sonra baxaq ikinci sualımıza. Deyir, qabın 1/4i su ilə doludur. Bu qaba əlavə olaraq 35 litr su doldurlarsa, onun 6/5 hissəsi dolacaq. Qab neçə litr su tutur? Müəllimlər, qab su məsələlərində mən hər zaman demişəm ki, gördünüz, başqa-başqa kəsrlərdir. Çalışın bunları eyni e, məxrəzli kəsrə gətirəsiniz. Məsələn, 1/4 idi, o biri də 6/5 idi. Mən istəyirəm ki, ikisinin də məxrəci 12 olsun. Niyə 12 düşünürəm? Sanki əçob düşünürəm. O hansı ədəddir ki, həm 4-ə, həm 6-ya bölünsün? Yazıram 12. Deməli 3-ə vurdum, 12 oldu. Sürəti də çevirəcəm. Yəni 1-i də 3-ə vurduqda elyər 3. Sonra 6-nı neçəyə vursam 12 elyər? 2-yə vurdum, 12. 5-i də 2-yə vurdum, 10. Əla. Nə baxın, görün nə eləyəcəm. 12-də sanki bura yazılıb 12-də 3, bura da yazılıb 12-də 10. Təsəvür elincə qabın 12-də 3-ü doluydu, 12-də 3 nə deməkdir? Yəni 12 dənədən 3ü doluydu, 3 hissəsi. Deməli neçəsi boş idi? 7 hissə. Sonra deyir ki, 35 litr su tökəndən sonra qabın 12-də 10-da 12 3ü doludur boş qalan 12də 9-dur. O bizə maraqlı deyil boş qalan. Sadəcə məsələn biz diqqət eləməyik. 12 dəhlən -də 3-ü dolud u əla. Sonra deyir ki, 35 litr su tökəndən sonra 12-də 10 hissəsi doldu. Nə qədər hissəymiş? Məmlər 3 hissədən qalxdı 10 hissəyə. Onda belə çıxır ki, 10 hissə - 3 isə belə çıxır ki, bu qaba 7 hissə su tökülüb. Həmin tökülən su da 35 litr idi. Baxın özü deyibdi. Aha, deməli onda 7 hissə bərabər imiş 35-ə və hissə bərabər, yəni 35-i 7-yə bölsəz 5 litr. Deməli bir hissə 5 litrdir. Axı bizim qabımız 12 hissədən ibarətdir. İndi necə hesablayırıq? Baxaq, əvvəl 4/1-dirdi. Narahat olmayın da biz o 4/1-nı 6-da belə deyək də 5-i 12-yə gətirdiq axı məxrəcinə. Deməli onda qabımız 12 hissədən ibarətdir və onun içində vururuq 5-ə. Belə çıxır ki, bizim qabımız əslində 60 litr ə, su tutur. Sonra baxaq digər sualımıza. Digər savımız belədir. Deyil, Raul dağa tərəf qışqıraraq öz səsini 6 saniyə sonra eşidilir. Səsin sürəti 400 metr/saniyə olarsa, Raul ilə dağ arasındakı məsafəni tapın. Baxın, Raul dağa tərəf qışqırır, öz səsini 6 saniyədən sonra eşidir. Deməli bu insanın səsi gedir və geri qaydır. Onda belə çıxır ki, getməyə 3 saniyə vaxt sərf olunub, qayıtmağa da 3 saniyə. Onda biz bunu götürəcəyik. Deməli bizim gediş zamanımız 3 saniyədir. Və sürətimiz isə deməli 400 metr/saniyədir və bizə nəyi istirir? Ciddən yolu. Ciddən yol tapanda biz nə edəcəyik? 400-ü vuracağıq 3-ə və cavab verəcək 1200 metr. Yəni B variantı. Bu belədə də biraz haqqı Ha, hə, ta, aha, qatar tunel düşmür onsuz da imtahanı, onlara ehtiyac yoxdur. Sonra deyir, altı kitabı bir rəfə neçə üsulla düzmək olar? Müəllimlər, altı kitabı bir rəfə düzürüksə, düz xətt boyunca bir rəfə deyir də. Deməli, onları düz xətt boyunca düzülüşdür bu. Bu isə o deməkdir ki, 6 faktorial. Yaxınızda saxlayın. Məsələn, sizə sual verənlər ki, 3 nəfər düz xətt boyunca neçə üsulla düzülər? Digər hissə yazmama, 3 faktorialdır və 6 faktorial nədir? Buların hasilidir. 1 * 2 * 3 * 4 * 5 * 6. Deməli, cavab elədir. Nə qədər? 720. Yəni 720 üsulla düzülə bilərlər. Sonra baxaq. Ə, deməli, 5-ci sətir azalanı 30 vahid artırıb, çıxlanı 180 vahid azaltsaq Fərq necə dəyişər? Məəllimlər, bunu mən indi 2 yolla deyəcəm. 1-ci yol belədir ki, azalanı 30 vahid artırırsansa, deməli, azaman düzgün işlərlə məşğuldur. 30 artır. Çıxlanla mən bölənə fırıldaq deyirəm. Niyə? Çıxlanın azalmağı əslində cavabın artmağıdır. Bölənin azalmağı əslində cavabın artmağıdır. Yəni tərsi ilə məşğuldur. Əgər çıxlan 180 vahid azalırsa, əslində deməli, fərq 180 vahid artır. Və toplamda nə qədər artım olur? Müəllimlər 210 vahid. Yaxşı. Əbəs bunu bilməyən müəllim necə eləyəcək? Yəni tam başa düşməyən müəllim praktik yolla gedəcək. Məsələn, özünüzdə bir dənə yalançı azalan götürün, bir dənə də çıxlan götürək. Baxın, əvvəlcə fərqimiz oldu 30. Ürəyim hissə nədədir? Yəni siz də ürəyiniz hansı dədə istəyirsiniz götürə bilərsiniz. Də gör 30 vahid artırıb. Azalana 30 vahid artırdım, oldu 530. Çıxlanı 180 vahid azatsam, olacaq 20. 530-dan 20 çıxanda eləyir 510. Yəni baxın müəllimə, əvvəl fərqimiz 300 idi, sonra oldu 510. Necə bir dəyişmə oldu? 510-dan 300-ü çıxıram və görürəm ki, həqiqətən də 210 vahid artım baş verdi. Sonra baxaq. Deməli, 6-cı suala 6-cı sual çevirmələrdir və hər il belədəki də miqada sertifikasiyaya məsələn keçənlər də bu tipdə suallar gəlibdi. Yəni diqqətli olun, çevirmələri mütləq bilməlisiniz. 1 hektarımız, gəlin yəni, belə qeyd edəcəyik də, 1 hektarımız 10000 kvadrat metrdir. Sonra 1 metrimiz Məsəl üçün 1 hektarımız 100 ardır. Ar yəni sot deməkdir. Sonra 1 arımız 100 kvadrat metrdir. Sonra müəllimlər baxın, 1 metrimiz tutaq ki, normalda 100 santimetrdir. Amma sizdən soruşsalar ki, 1 kvadrat metr nə qədərdir? Yəni 100-ü 2 dəfə özünə vurarsınız, deyərsiz ki, o min kvadrat santimetr və yaxud məsəl siz bilirsiniz ki 1 metr normalda 10 desimetrdir amma 1 kvadrat metr 10 vurun 10, 10 eləyir 100 kvadrat desimetr. Yəni çevirmələri belə öyrənə bilərsiniz əslində. İndi yəni, mənə nə isə? E, gəl bunu hesabla, hesablayaq. 3 hektar. 1 hektarımız 10000 kvadrat metrdirsə 3 hektarımız eləyir 30000. Bu da 30 kvadrat metrdir. 30000 eləyir nə qədər 30. Baxın, 30030 kvadrat metr. 4 ar 1 arımız 100 kvadratmetrdir. 4 arımız 400dir. 4 15-də eləyir 415. Əla. İndi bunları nə etmək lazımdır? Əlbəttə ki, çıxmaq. 10.5 - 5, 5. = 2-dən 1 1. Sonra 10-dan 4 çıxanda 6 9 bu da 2. 29615 kvadrat metr nəticə cavabımız. Sonra baxaq 7-ci sualımıza. Deyir düzbucaqlı formasında otağın eni 10 metr, uzunluğu 9 metrdir. E, Görünən otaq çəkəy düzbucaqlı formasında çəkdik. Biraz pinti alındı düzdürsən? Necə də görsün görüm bu səliqəli çəkə biləcəmmi? Aha, baxın. A. Deyir düzbucaqlı formasında otağın eni, eni əslində uzunluğu yazmalı idi, ev yox. Uzunluğu qoyun olsun 10 metr, eni də 9 olsun deyək ki bu otağın döşəməsinə kvadrat formalı tərəfi 3 desimetr olan neçə kafel döşəmək olar? Gəlin kaferin sahəsini tapaq. Əgər kvadrat formalıdırsa, sahəsi olacaq S = a * a. Axı kvadratın bütün tərəfləri bərabərdir. Buna görə 3 * 3 = 9. Deməli bizim bir kafelimizin sahəsi 9 kvadrat desimetrdir. Axı mənim otağım metr ilə verilib, bəlkə mən də otağı desimetrə çevirəm, daha rahat olsun. 10 metrimiz 1 metrimiz 10 desimetrdir. 10 metrimiz 10 vur 10 eləyir 100 desimetr. 9 metrimizdə 90 desimetrdir. Əla. Gəlin evin sahəsini tapaq, yəni otağın 100 vur 90 o da eləyir 9000 kvadrat desimetr. Müəllimlər, indi baxın, otağımızın sahəsi budur, kafenin sahəsi budur. Mənə neçə ədəd kafe lazımdır? Əlbəttə ki, mən burada 90000-i böləcəm 9-a. Yəni 9000 daha doğrusu 90000 yazaram ki. Ə, deməli 9000. Baxın burada sıfırın bir artıq düşübdü. Aha, 9000-i böləcəm 9-a və cavab eləyəcək 1000. Yəni sonuncu variantımızdır. Diqqət olarsınız sıfırlarda da cavabı itirməyək. Sarı baxaq 8-ci suala. Deyir ABCD kvadratının tərəfi 20 sm olarsa, rəngli hissənin sahəsini tapın. Baxın, ə, əgər kvadratın tərəfi 20 sm-dirsə, biz onun ə, sahəsini tapa bilərik. Bura 20-dir, burada da 20. Kvadratın bütün tərəfləri bərabərdir. S = 20 * 20. Kvadratın sahəsi 400 kvadrat sm-dir. Baxın, deyir ki, hissənin rəngli hissənin sahəsini. Baxın, 1 2 3 4. 4 hissədən ibarətdir. Bu rəngli isə vazifətin sayəsinin ə, deməli 4/2-sidir. 4/2 hissəsini təşkil edir. Baxın, 4 dənədən ikisidir. 4-cü -də bölündür 4-ə vurun 2-yə. O nə eləyir? 200 kvadrat santimetr. Yəni ən rahatı elə budur. Sonra 9-cu suala baxaq. Deyir 47-dən çıxıldığı zaman, baxın nə deyir onu eləyəcəm. Baxın, 47-dən çıxıldığı zaman 30-un 3-də ikisindən 30-un 3-də ikisi 3 üç, bölürəm 3-ə, vururam 2-yə. 4 vahid çox olan, nəticə verən ədəd necədir? Deməli mən nəyin edəcəm? Nə dedi? Onları yavaş-yavaş yazdım. 47 - x. 30-u bölsəm 3-ə 10, 10-u bölsünə vursam 2-yə 20. Üstə də 4 gəlsə mənim 4 və x = 47 - 24, yəni azalan çıxılan fərq. x da bərabər olur əlbəttə ki 20 3-ə Sonra baxaq, deməli, 10-cu sualda. Dəyər tərəflərindən biri 10 sm, o biri isə bundan 12 sm böyük olan bərabəryanlı üçbucağın perimeterini tapın. Əslində belə deyək də müəllimlər, bərabəryanlı üçbucağın perimeterinin gəlin sualı belə deyəcək, şey, ən böyük qiymətini tapın. Niyə? indi deyəcəm sizə. Çünki baxın, tərəflərindən biri 10dusa, bura 10dusa, bir tərəf 10 -dursa. Digər tərəf bundan 12 sm böyükdür. Yəni 10 + 12, o da demək 22. İndi insan oğlu başa düşünə bilər ki, bərabər yanlı üçbucaqdır. Ola bilsin 22 22 10 olubdur. Və yoxlayırıq ki, üçbucaq bərabərsizliyi qaydasını ödəyir. Bəli, ödəyir. Niyə? Üçbucaq 11 tərəfi yerdə qalan iki tərəfin cəmindən kiçikdirmi? Bəli, 44-dən kiçikdir. Fərqindən böyükdürmü? Bəli. İnsan oğlu da düşünə bilər ki, perimetri olub 22 + 22 + 10. 44/10 o demək 54. Bu oldu perimetrin ən böyük qiyməti. İndi ikinci versiyada bir müəllim deyər ki, ay arz müəllimə bəlkə 10 10 22 olubdu. Gəlin yoxlayaq. Əgər 10 10 22 olsa, baxın müəllimlər, heç ən böyük yazmağa ehtiyac yoxdur məsələn. 10 10 22 olsa, üçbucağın bir tərəfi yerdə qalan iki tərəfin cəmindən kiçik fərqindən böyükdür. Bu həm 22 10-un onun, onun cəmindən kiçikdir, müəllimlər. Xeyr, deməli 10 10 20 ci versiyası doğru deyildi və cavab olurdu burada 54. Yəni diqqətli olmaq lazımdır. Heç ən böyük sözünü yazmağa da ehtiyac yoxdur. Əgər iki halın ikisi də ödəsə, onda birinci orada ən böyük və ya ən kiçiyi nəsa soruşmalı idi. Fikir verdinizmi? Şərtimizin biri ödədi, o biri ödəmədi. Ona görə də 54 versiyası daha doğru idi. Sonra baxaq 11-ci suala. Dörd bucaqlının bir bucağı 150 dərəcə. Qalan üç bucağı bərabər olarsa, bu bucaqlardan hər birinin neçə dərəcədir? Məlimlər: istənilən dörd bucaqlının bucaqlarının cəmi nə müqavvesə olsun, paralelqram olsun, kvadrat olsun, hər nə olur olsun, istənilən dörd bucaqlının bucaqlarının cəmi 360-dır. İstənilən üçbucağın bucaqlarının cəmi 180 dərəcədir. Bunu unutmayın. İndi mən nə edəcəm? Qəşəngcə 360-dan çıxacam 350-ni. Tapacağam nə qədər? 210 dərəcə. Deməli yerdə qalan 3 dənə bucağın cəmi 210 dərəcəymiş. Və bunların üçü də bir-birinə bərabər olduğu üçün 210-u bölürəm 3-ə. Deməli yerdə qalan bucaqlar hər biri nə imiş? 70 dərəcə imiş. Sonra baxaq 12-ci suala. Dair perimetri 80 olan kvadratın tərəfləri üzərində bərabər tərəfli üçbucaqlar qurulmuşdur. Alınan fiqurun perimetrini tapın. Məlimlər, bərabər tərəfli üçbucaq nədir? Bütün tərəfləri bərabər olan üçbucağa bərabər tərəfli üçbucaq deyilir. Həm də bütün bucaqları 60 60 60 olur. Yədqızda saxlayım bunu. İndi söz e, gəlişi dedim. Yəni sualda bucağa ehtiyac yox idi. Kvadratın perimetri 80-də isə tərəfin tapmaq üçün 80-i bölürük 4-ə, eləyir 20. Deməli kvadratın tərəfi 20 imiş. Baxın, bərabərtərəfli üçbucaqdan danışırdım axı. Kvadratın tərəfi 20-dirsə, onu buralar da 20-dir. Baxın, 20, 20, 20. Axı bərabərtərəfli üçbucaqlar qurulubdu. Bura da 20, bura da 20, bura da, bura da. Və mənə deyir fiqurun perimeteri. Müəllimlər, fiqurun perimeteri deyirsə, içəridəki xətlər bizə maraqlı deyil. Lab, içəridə 100 dərinə xətt olsun, o bizə maraqlı deyil. Fiqur deyirsə, sizin gördüyünüz fiqurdur bax. İndi bizə deyə görə mən qaraldım. Qara rənglə baxın. Sizin gördüyünüz Va-va, ba, ba, baxın, bu burlardı. Həmin fiqur budur. İçərədəki xətlər bizə maraqlı deyil. 1 2 3 4 5 6 7 8. 8 * 20 və cavab verir 160. Deməli 160 sm metr imiş. Kim 160 yazmışdsa düz yazmışdır. Daha sonra bərabərsizlikdən qorxmayın. Bir bərabərsizlik sualı gələrsə əyar qorxmayın. Niyə? Görünürüm onu sizə necə öyrədəcəm. 42 elə bilin tənliyi həll edirsiniz. 4x + 2 2 = 98. Baxın, burada bu 2 mənə mane olur. Mən bu 2-ni məhv eləyəcəm. Hər tərəfdən 2-ni çıxıram. Baxın, 42-dən 2 çıxsam eləyir 40. Burada da 2 çıxsam qalır 4x. 98-dən 2 çıxsam 96. İndi mənə 4 mane olur. 4 vuruğu. Baxırsınız, vurma var burada. Onda hər tərəfi 4-ə bölürəm. 4-ə bölsəm qalıq 10, 4-ə bölsəm qalıq 24. Ağla, gördüz canım qutardı. Deməli x > 10-dan, < 24-dən. Bərabər olanda özünü də götürürlər. Məsələn, bu şərtə uyğun ən kiçik ədəd hansıdır? Yəni 10-dan böyük bərabər 10. Deyicə səhv olmazam. 10 ni özüncə götürürsən. Bax burada bərabər işarəsi də var. Ən böyük isə 24-dür. Deməli buların da cəmi 34 eləyər. Baxın, məsələn mən deyirəm ki, x > 10-dan Görürsüzmü? Onun özünü götürmürəcəksiz. Ondan böyük ədədlər 11, 12, 13 və sair. Amma bərabər işarəsi olsa, onun özünü də götürürlər. Bunu yaddağınızda saxlayırsınız. Sonra baxırıq, deməli 14-cu sualımıza. Deyir 4, 4 e, baxaq bir cədidəq. Bu ədədi düzgün oxuyaq, üçüz qruplaşdıraq, soruq yax. Baxın, üçüz qruplaşdırdım. 4 milyon 436898 əd ədədini minliklər sinfini əmələ gətirən ədədin 100 misli. Mən sizə sinifi necə öyrətmişdim? Təklik, onluq, yüzlük. Nescafe üçü birində. Sonra minlik, 10 minlik, 100 minlik. Deməli minliklər sinifi budur. Baxın 336. Mənə nə deyir? Əmələ gələn ədədin 100 mislini tap. Yəni deyir ki, gəl bu gördüyün ədədi A -a, mən desən ədədi səf götürdüm. Bir dəqiqə. 300, hə, mən ədədi səhv köçürdüm. 4000, aha, mən ədədi səhv köçürmüşəm. Baxın, üzrülsun. Hə, ədədi səhv köçürmüşəm. Ona görə cavab səhv alınacaq idi. Baxın, düz oxuyaq. Aha, 44 milyon, hə, 44 milyon 367 min 898 olsun. Baxın, təklik, onluq, yüzlük. Bu oldu təkliklər sinfi. Aha, sonra baxın, bu da minliklər sinfi. Minlik, 10 minlik 100 min. Deməli milliklər sinifi. Sinif deyəndə Nescafe-dir. Bax bu məsələn milyonluqlar sinifinə daxil idi artıq. Və 100 minni dediyinə görə 367-ni 100-ə vuran da 2 dənə 0-ı artırdıq oldu 36.700, yəni A variantı. Sonra baxaq 15-ə. Və yadıza gəlirsə, mən bu çıxma ilə bağlı müqayisələri necə öyrətmişdim sizə? Dirdiki, məsələn, a - 80 = b - 120 o da bərabərdir 40 - z-ə. Mən demişdim, çıxma ilə bölmə görsəniz özünü yapışdırın. Məsələn, 80-dir, 80-i yapışdırın. Deməli a-ya 80 dedik. İndi deyəcəksiniz Niyarzu müəllimə, 80-dən 80 çıxanda nə eləyir? 0 b - 120 120-nin özünü yapışdırıram bura b-yə 120 deyirəm indi baxın həqiqətən də 120-dan 120, 120 çıxanda 0 eləyir sonra 40 - z deməli z-ə mən 40 deyəcəm özünü yapışdırıram həqiqətən də 40-dan 40, 40 çıxanda 0 eləyir indi dedik say arzuma məniyə belə deyirsən rahat olsun deyə lafsız başqa ədəd də verə bilərsiz amma bərabər varsa unutmayın məsəl 3 = 3 biz yaza bilərik 3 = 5 belə şey olar heç demə biz bunu məntiqlə düşünürük da onda gəlin qəşəngcə müqayisə edək. Deməli bunların içində ən böyüyü hansıdır? B-dir. Böyükdür A-dan, o da böyükdür Z-dən. Deməli cavab oldu V variantı. Sonra 16-ya baxırıq. Dörd ardıcıl tək ədədin cəmi 216-dır. Bu ədədlərdən ən kiçiyi ilə rəqəmləri fərqli ə, ən kiçik iki rəqəmli ədədin cəmi nə cədir? Müəllimlər, gəlin birinci bənddə cümlənin haqqını verək. Dörd ardıcıl tək ədəd kubik kubikdə gəlir 2, kubikdə gəlir 4, kubikdə gəlir 6. Deyəcəksiniz mənimə niyə 2 4 6 yazırsan? Məmlər baxın, ardıcıl tək ədədlər, cüt ədədlər keçə gedirlər. Məsələn 2 4 6 8. Görürsüzmü? Cütlər keçə getdi. 1 3 5 7 9. Fikir verirsinizmi? Yenə keçə getdi. Deməli etaplarımız 2 olduğuna görə biz bu modeli belə qururduq. Modeldə toplama işarəsi varsa, ə, deməli biz çıxacağıq. 2 + 4 6 4 də 6 gələndə 12. 216-dan 12-sini çıxırıq, o nə deyir? Nə? 204. Əla. 4 dənə kubikim var, böləcəm 4-ə. 204-ü 4-ə böləndə, müəllimlər, elədir 51 əla. indi mənə nə deyir? deyir bu ədədlərdən ən kiçiyi ilə. baxın elə ən kiçiyi 51-dir. o biri 53-dür, sonra 55-dir, sonra 57-dir. mənə ən kiçiyi deyir. ən kiçiyi ilə rəqəmləri fərqli ən kiçik rəqəmli ədəd. əlbəttə ki, rəqəmləri fərqli ən kiçik rəqəmli ədəd 10-dur. çünki nə tək nə cüt məsələsi demir. ön yəni, rəqəmləri fərqli ən kiçik rəqəmli ədədimiz 10-dur və bunların da cəmi eləyir neçə? 61. Sonra 17-yə baxırıq. 17-də müəllimlər deməli deyir ki, fikirlərin 3 gün 7 saat 45 dəqiqə. 49 saat 55 dəqiqə deməli əmələ gəlməli, çıxmalıdır. Yaxşı, gəlin çıxaq, heç bir problemimiz yoxdur. 3 günümüz. Müəllimlər 1 günümüz 24 saatdır. 24-ü vurursunuz 3-ə, eləyir 72 saat. Yaxşı, üstə də 7 saat gəlsək 79 saat 45 dəqiqə. Qoy bu bunu belə qəşəng sütunla yazacağam, sizin yadınızda qalacaq. 79 saat saat nə qədər 45 dəqiqə. Baxın, sütunla yazanda çox qəşəng qalacaq. Sonra 49 saat 55 dəqiqə. 55 dəqiqə. Mənnər baxın 45 dəqiqadan 55 dəqiqanı biz ə, çıxa bilmirik. Gəlin xırdalayaq. 79 saatdan 1 saat ə, bu tərəfə verək. Axı 1 saatımız 60 dəqiqədir. 45-in üstə 60 gələndə əldə edəcək 105 dəqiqə ala. Və 5-dən 5 çıxanda eləyir 0. O da eləyir 50 dəqiqa. Yaxşı, 50 dəqiqa burada qalsın. Saat sözünü qaytarıb geri qaytardıq. 18-dən 9 çıxanda eləyir 9, 6-dan da də 4 çıxanda eləyir 2. Deməli 29 saat 50 dəqiqa. Və cavabımız nə, nə variant sayılır? A, B, C, D, E sayılır bu. Aha, sonra bir də müəllimlər bu günləri saat 10-da 22:00-da dərsimiz var. Deməli mövzu həndəsə olacaq. Məsəl üçbucaqlar, kvadrat, düzbucaqlı, bucaq, parça. Nə tipdə sual düşə bilər, onları işləyəcəyik bu gecə. İnşallah ki, gənərsiniz canımıza. Sonra bəlkə ola bilər, Kurikulumdan Azərbaycan dili də eləyəcək. İnşallah ki, enerjimiz tükənməz və eləyərik. Deməli 849-dan çıxaq 117-ni. Çıxığında 9-dan 7 çıxanda 2 4-dən 1 çıxanda 3, 8-dən 1 çıxanda 7. Elə 732. Yəni bilisiz necə, bir növ e, sanki işimizi e, rahatladıq. Aha, indi nə edirik? Səliqə salırıq da sanki. A + 216 kiçitdir sanki sizə əziyyət verib. Siz də əziyyətdən canınızı qutaracaqsınız. Toplanan, toplanancın bu bərabərsizlikdən qorxmayın. İşarəni belə saxlayın. Bərabərsizlikdə bilisiz nəyə diqqət eləyirsiniz? Məsələn, 10 - x > 4 Azanan çıxmanın fərq. Bax, gördüz dəyişənin qabağında. Mən x-a dəyişən deyirəm. Qabağında minus və bölmə olarsa işarəni dəyişin. Bax, 104 - 216. Həqiqətən də 6-dan kiçik qiymətlər versəz bu şərt ödənər. Dəyişənin qarşısında minusla və bölmə olanda işarə dəyişir. Amma burada dəyişən qabağında minus, plus yoxdur, daha qarşısında deyirəm. Ona görə işarəyə elə baxın, sağa baxırdı, yenə də sağa baxacaq. 732-dən gəlin çıxaqın 216-nı. 6-dan 6 çıxanda 6, 2-dən 1 çıxanda 1. 7-dən kiçığında 5. Aha, a < 516-dan. Deyək, a-nın yerində ola biləcək rəqəmləri fərqli, ən böyük tək ədədin ə, tək ədəd hansıdır? İndi baxaq. Mən 516-nın kiçiyi sizə ə, o qədər ə, tək ədədlər deyaram ki, məsələn biri olsun 515. Amma 515-in rəqəmləri ə, fərqli deyil axı. A, sonra 500, gəlin yazaq 13. Əla, gördünüz, rəqəmləri fərqlidir və bu şərti ödəyən 513. Əslində məsələn bu şərti ödəyən 1 faizdə 3 faizdə, 5 faizdə, 7 faizdə, amma mənə deyir ən böyükü deyir, o da ona görə 513 olur, həm də rəqəmləri fərqli. Baxın, burada açar sözləri mütləq şəkildə qeyd etməlisiz. Sonra 19-a baxırıq. İyun ayının ilk həftəsi üçün temperatur göstəricisi belədir. 28 26 29 32 33 31 32 bu bu sıranın modasının ən böyük fərqini, statistik ortasının cəmini tapın. Gəlin birinci modanı tapaq. Moda nədir? Biraz da gülməli olacaq. Moda forslanan ədəd. Ən çox forslanan hansıdır? Gəlin baxaq. 28 26 29 32 33 31 32. Gördünüz? 32 özünü çoxlu göstərdi. Deməli 32 modadır, forslandı. Ən böyük fərq nədir? Ən böyük ədəddən ən balacanı çıxacağıq. Ən böyüğümüz 33-dür. Ən balacanımız deməli 26-dır. 33-dən də 26 çıxanda cavab eləyir. Deməli ən böyük fərq A yazıram da bura. Deməli 33 - 26 o da eləyir 7. -di. Sonra statistik orta ədəd, yəni median da deyirlər. Ona statistik orta ədəd də deyirlər. Statistik orta ədədi necə eləyirlər? Ədədləri kiçikdən böyə düzürlər. 26 29, daha doğrusu 28, çünki 28-imiz var axı. 26, 28, sonra gəlir 29, sonra gəlir 31, sonra gəlir 32, 32 və 33. İndi görə nəyinəcəm? Median deyəndə nəyinərlər? Soldan biri, sağdan biri. Baxın, soldan biri, sağdan biri. Soldan biri, sağdan biri. Medianımız 31 oldu. Tən ortada qalan 31. Əgər tən ortada ikisi dənsa, təfrib çəbərlərsiz. Bir cəmini tap. 32 + 31 = 7. Nə qədər eləyir? 60. Deməli 3 + 7 o da eləyir 70. Cavab oldu 70 A variantı. Sonra baxaq 20-ci suala. Deyir perimetri 64-ə bərabər olan kvadratın daxilinə Ə, hər tərəfdən toxunan çevrə, ə, tərəfdən toxunan çevrə çəkirik. Həmin çevrənin radiusunu tapın. Deməli, müəllimə bir dənə qəşəng kvadrat çəkirik. Onun daxilində bir dənə çevrə çəkirik və hər tərəfdən toxunsun. Ba belə birdir. Sadəcə müəmmirəsə səliqəsiz çəkdim, üzrünüzü xahiş edirəm. 64-ü bölürəm 4-ə, tapıram kvadratın tərəfini. Niyə 4-ə bölürəm? Çünki 4 tərəfi var və 4-ü də bir-birinə bərabərdir. 16. Baxın, 16, 16, 16. Baxaq, va-va, çevrən diametrə. Deməli 16 imiş. Çevrən diametrə kvadratın tərəfinə bərabərdir. Bunu yada saxlayın. Əgər diametr 16-dirsə, siz bilirsiz ki, diametr radiusun 2 qatıdır. Siz radiusu tapmaq istəyirsinizsə, 16-nı 2-yə böləcəksiniz və deyəcəksiniz ki, müəllimə, radiusumuz 8 imiş. Daha sonra baxaq 21-ci suala. Ata və oğlun birlikdə baxaq. Deyir ata və oğlun birlikdə 240 manat pulu var ata oğluna 60 manat verərsə onların pulları bərabər olar. Oğlun neçə manat pulu var? Mən burada bilisiz nəyəyirəm? İkisinin birdə 240 manat pulu var. Belə yazıram x, o biri yazıram 240 - x. Bu olsun ata, bu da olsun oğul. İndi deyir ki, ata oğluna 60 versək, yəni x - 60 olacaq atada. Oğulda isə axı 60 manat atasına verir, 240-dan 60 gələndə 300 - x verir və onların bunlar bərabər olar. Bərabərləşdirdikmi? Bəli. X aparaq x-in yanına. Sağa sola keçəndə işarə dəyişir. Baxın minusdur, bərabərləyin soluna keçdi, sanki bombaya düşdü, işarə dəyişdi. Gördünüz? Və üç üzündə üzərinə 60 gəlirəm. Niyə? Sağa keçdiyinə görə işarəsi dəyişir. 2x = 360. Müəllimlər 360-nı 2-yə bölsə cavab eləyər 180. Demə atamızın 180 manat pulu var imiş. Axı ikisi birlikdə 240 manat pulu var idi. Atanın 180 manat pulu varsa 240-dan 180-ni çıxaram, deməli oğlum 60 manat pulu var imiş. Və bizdən oğlum pulunu soruşur. O da 60 manatdır. Sura məxə 23-cü sualda deyir ki, aralığındakı məsafə 900 km-dir. A və B məntəqələrinə eyni zamanda qarşı-qarşıya avtomobil və motosiklet hərəkətə başladı. Avtomobilin sürəti 90, onlar hərəkətə başladıqdan 6 saat sonra görüşərlərsə, motosikletin sürətini tapın. Müəllimlər, t görüş düsturu var. İki avtomobil qarşı-qarşıya hərəkət edərsə, bunu 4-cü siniflər keçir. T görüş düsturu var. S-i bölürük sürətlərin nəyinə? Cəminə. Alaq Neçə saatdan sonra görüşüblər? 6 saatdan sonra. Yolumuz nə qədərdir? 900. Bölürəm. Birinin sürəti 90-dır, o birinin sürətini mən bilmirəm. Deməli tənliyi həll edirik. 900-ü bölürük 6-ya. Yəni 90 üstə gəlsin V2. Mötərizəni saxlayıram da. 900-ü 6-ya böləndə cavab eləyir nə qədər? Deməli 150 v2 də bərabərdir. 150-dən 90 çıxsaq 60. Deməli digərinin sürəti də 60 imiş. Yəni birinin sürəti ə, 90, o birinin sürəti 60 imiş. Həqiqətən də 90-ı 60-ı toplursunuz 150. 900-ü də 150-yə böləndə cavab 6 eləyir. Yəni 6 saatdan sonra görüşürlər. Sonra baxırıq 23-cü suala. 3 il əvvəl ana ilə qızın yaşlarının cəmi 50-yə bərabər idi. Mənnər 3 il əvvəl ana ilə qızın yaşının cəmi 50 imişsə Bu dəqiqə hər birinin 3 yaşı artır və olur 56. Bu dəqiqə 56 yaşı var. 4 ildən sonra onların yaşları cəmi 56-nın üzərinə gəlirəm. 4 vur 2 axı 2 nəfərdirlər, ana da, qızı da. Deməli hərəsini 4 yaş artır. 56-nı da üstə 8 gələndə cavab eləyir nə qədər? 64. Yəni A, B, C, D variantı. Sonra baxaq 24-cü suala. Şagird kitabın 5/3 hissəsini oxuduqdan sonra oxunmamış 42 səhifəsi qaldı. Kitab neçə səhifədir? Məmmələr 5/3-ünü oxuyubsa yerdə qalıb 5/2, yəni 5 dənədən üçünü oxuyub hissə olaraq 5 dənədən ikisi qalıb. Həmin 5/2 də, -də 42 demək. Lap siz ürəyiniz istəyir baxın sxem çəkim üçün, üçün baxın. 1 2 3 4 5. Baxın, həmin bu 5 dənədən ikisi -də 42-dir. -də. Deməli onda belə çıxır ki, 42-ni bölürsünüz 2-yə və vurursuz 5-ə. 42-ci bölmədə 21, 21-i də 5-ə vuranda cavab elə 105. Demə bizim kitabımız əslində 105 səhifədən ibarət imiş. Sonra baxaq 25-ə. Motorlu qayıq çayın axını ilə 140 km məsafəni 5 saata gedir. Axın ilə, müəllimlər, axın ilə nə deməkdir? Kater + çay bizə verir axın iləni. Bəs axına qarşı kater - çay bizə verir axına qarşını. 140-ı böləcəm 5-ə. Cavab eləyəcək 28 km/saat nə olacaq axına qarışı. Axına qarşı. Baxın, da dursa axın ilə, üzr istəyirəm, axın ilə. Baxın, şərtdə axın ilə deyibdi. Sonra deyir, çayın axma sürəti 4 olarsa, K + 4 = 28. Axı mən axını ilə 28 tapmışam. Belə çıxır ki, kafirin sürəti 28-dən 4 çıxsam 24. Əla, kafir 24-dür. Kater muatorlu qayıq bu məsafəni axına qarşı nə qədər vaxtda gedər? Məlumdur, axına qarşı sürət nə idi? Kater - çay 24 Katerindir. Çay çayımız da 4'dür. 24-dən 4-ü çıxıram 20. Deməli, axına qarşı sürətimiz deməli 20 kilometr Saatemir. Bu oldu axına qarşı. Bizim yolumuz da 140 kilometr olduğuuna görə 140-ı bölürəm 20-yə və cavabı tapuram 7 saat. Deməli 7 saatdan sonra gedib məkana çatarmış. Cavab oldu A variant. Yəni diqqətli olun, kater məsələlərində çətindir. Sadəcə e, məntiqi tutmaq lazımdır. Bir də göldə hərəkət var. Məsələn göldə hərəkət olanda axınla axına qarşı olma şansı şey yaramır. Göld dayanmış sudur. Bura qədər müəllimlər, dinlədiyiniz üçün təşəkkür edirəm. İnşallah ki, hamısını düz yazmısınız. Bu tip videolarımızın davamlı olması istəyirsinizsə, kanalımıza abunə olun və bu axşam bizim yenə dərsimiz olacaq. Kəskinən müəllimlər üçün qrupumuz açılır. Yəni imtahana qədər bütün qayib boyu hər gün, hər gün məndə müəllimlərlə çalışacağam və onlar inşallah bu dəfə imtahandan kəsilməyəcəklər. Həqiqətən işinizi garantiyə almaq istəyirsinizsə və kəsilmək istəmirsinizsə, dərslərimizə qoşula bilərsiniz və mix ə, sürət qrupumuza yaradılır. İmtahana artıq saylı günlər qalıbdı. Demək olar ki 1 ayımız qalıb. E, Qoşulmaq istəyənlər e, müraciət edə bilərlər. Sağ olun, müəllimlər, kanala abunə olmağı, şərh yazmağı unutmayın.